Xarici İşlər Nazirliyi Moskvada Krokus City Hall'da baş verən dəhşətli hücumu qətiyyətlə pisləyib. Bu barədə Nazirliyin X sosial şəbəkə hesabında paylaşım edilib. Moskvada Krokus City Hall'a edilmiş dəhşətli hücumu qətiyyətlə pisləyirik. Günahsız qurbanların ailələrinə, eləcə də Rusiya Federasiyasının xalqına və hökumətinə dərin hüzünlə baş sağlığı dedik. Bütün yaralıların tezilə sağalmasını arzu edirik. Terrorçuluqdan əziyyət çəkən ölkə kimi Azərbaycan terrorizmin bütün formu və təzahürlərini pisləyir deyə paylaşımda qeyd olunub. Xarici İşlər Nazirliyindən o da bildirilib ki, terror aktında ölən və yaralanan Azərbaycan vətəndaşlarının olub-olmaması ilə bağlı araşdırma aparılır. Bu barədə hələ ki dəqiq məlumat yoxdur.